Oğlum Sümür'de Sulur Beyliğirdi. Geldiği 9-6 ayıydı. Müharibədə gitmişdi elə təzə başlangıcında. 2 ilə gəldi çıxdı, 3 ilə gəldi çıxdı. Gəldi, vətən yolunda getdi, vətənə getdi. Vətəni qorumağa. Erməni yanmış, bilmədim, ölümüm bilmədim. Harda həlak oldu bilmədim. Axırı bir tabutum getdilər, mənə verdilər. 92'de kurtardı da. 92'de əskəriyədən 6 ay idi gəlmişdi. Sibirdə Sulur Beyliğirdi. Nişanlı zat da öyleydi. Heç kimi de istəmirdi. Deyirdi bizi erməni qoymayacaq evlənməyə. Hələ düzə ürəyinə dammışdı. Sağ olun bala. Rayon mənim balama qiymət verir. Allah sözü saxlasın. Buraları təmizləyirsiniz. Allah sözü saxlasın. Cəmiyyət cavanları saxlasın. Ermənini külə dönsün. Yerlə yeksan olsun. İndi mənim vaxtı ver kimi 5 oğlum var idi. İndi ikisi qalıb. Şükür, bu getdi həlak oldu. Onun oğlu hərbiçidir. Hərbidədir. İndi Qızıldaşdadır, burada Bakıda dur, Qızıldaşdadır. Allah ona dəyməsin. Allah qalan cavanlara dəyməsin. Nə qədər Azərbaycanda müharibədə həlak olanlar var, onların ruhu şad olsun, yeri rahat olsun. Bunlara belə hörmət eləyir, kim eləyirsə, Allah onun dövlət eləyir. Dövlətimizə Allah quva versin. Ordumuza Allah quva versin. Cavanlarımıza Allah dayaq olsun. Acılığımız olmasın, çörəyimiz olsun. 92, 82, 84 yaşım var. Çox gəlirəm, gedirəm, yuxu görürəm. Görürəm, çağırır yuxuda. Nə mənası var? Ağlayıram, ağlamıram. Mən aşığıq Qarabağı. Qarabağda. Yaşıllar Qarabağda. Mən aşığ getdim vətən almağa. Tabutum gəldi anamın üstünə. Gözüm qızlarda qaldı. Həyatda oğlum qızım qalmadı. Cəmi oğlu qızı qalanların Allah dayağı olsun. Mənim də balamı Allah rəhmət eləsin. Bu cürə ki, buraları eləyir, yeri cənnət olsun, ruzu bol olsun. Bizim də ruzumuz bol olsun, sizi də Allah saxlasın. Və o qardaş da dedi ki, şəhid atasıyam. Allah onun da balasına. Allah onun da balasına ay rəhmət eləsin. Harada həlak olub bilmirəm. Bunlar Ağdərədə həlak oldu. Onca. Ay, ədə gədə bəy, Ağdara deyirlər, da nə bilim mənim. Ahri gədə bəy deydi. Bunlar ələ bil ki. Mənim qardaşım 92-ci ildə şəhid olub. Vətən yolunda şəhid olub. Hal-hazırda mənim anamın o dərddən beli bükülüb. Vətən yolunda şəhid olan oğlanlarımızın hamısına Allah rəhmət versin. Hal-hazırda ki, ordumuz vətən yolunda əziyyət çəkirlər, Allah ordumuzu qorusun. Amin. Allah onların gecəsin, gündüzün salamat eləsin. Amin. Vətən yolunda döyüşməyə hamımız hazırız, hamımız vətən üçün borcluyuz. Allah rəhmət eləsin bütün şəhidlərə. Amin. Allah ordumuzu qorusun, Allah Ali Başkomandanımızı qorusun. Prezidentimizi qorusun.